Kim əgər tövbə edərsə, üzü Allaha gedərsə, ona cənnət olacaq daima qismət. Bu da əslində səadət əbədiyyət. Yığdığın mal qısa müddət çatacaq karuva qardaş. Bunu dərk eyləyəsən kaş, qocalırsan da ötür yaş. Gələcək vaxt qoyacaqlar sinövün üstünə bir daş. Qalacaqsan elə çaş baş. O zaman dərk edəcəksən nə oğul var, nə də yoldaş. Nə də ki gəlməyəcək dağda o gün evdəki daşqaş. Gələcək xeyli vətəndaş vətənində. Tutacaqlar kəfənindən, didəcəklər bədənindən ətüvi hissə bəhsə. Budur qüssə, budur vəhşət, budur dəhşət və cəhənnəmdə olan isti hərarət səni daim alacaq ağuşuna. Sən dözəcəksən mi buna? Yox. Səbəbi vardı cılızsan və zəifsən, özünü satma həyifsən, çoxu azla dəyişirsən, nə hərifsən. Arada başımı qaldır göyə bir eylə nəzər, yatma bəşər gör nə qədər kure səmada düzülüb dövr eləyir. Kim bunlara əmr eləyir? Gör bu bəşər fikir eləyir ki, biri toqquş sabirilə dağlar kulli və aləm yaşamaz birinə bərabər. Deməli burada mizan var, yaradan var, açoxu evdə quran var və nişan var. Görəcəksən yağışı kimdi səpən yer üzünə, həm buludu pərdə kimi kimdi çəkən yer üzünə. Bu qədər bitkiləri kimdə əkən yer üzünə, ətrafa bax. Nə qədər növdə çiçək var, hərəsində özünə məxsus olan rəng və bəzək var. O çiçəkdən özünə ruzi tapan qurt və böcək var, kəpənək var. Biri istehsal edir bal, o biri qurtda ipək var. Hamısın göz görür aşkar bunları xərq eləyən. Nə edibdür səni badar, edəsən Allahı inkar. Səbəbi vardı cəhalət, yəni qəflət. Niyə sən almadın ibrət, o gedənlər nə apardı? Bu həyat sanki qatardı, səni də mindirəcəklər, eləyib sorğu sual dindirəcəklər. Deyəcəklər, cavabın ver. Bu qədər mal ki yığıbsan, hesabın ver, kitabın ver. Qalacaqsan o zaman lal, vıracaqlar o yekə boynuva qandal, quracaqlar yekə tonqal yanacaqsan. Nə qədər mal ki yığıbsan danacaqsan. Nə qədər həqqə giribsən hamını axtaracaqsan, yıxılıb yalvaracaqsan, öpəcəksən onların əl ayağından. Tutacaqsan balağından, deyəcəksən ki ilahi, bu günahı eləyən mən. Bunu insan eləməzdi, nə də heyvan eləməzdi. Nəyi ki mən elədim millətə şeytan eləməzdi. Çəkərək ah, deyəcəksən məni qaytar geri Allah, eləyim nəfsini islah, deyəcəklər daha keçdi. Bu ömür müddəti keçdi, bunu dünyada edəydin, əbədi nura gedəydin. Tutacaqlar o yalancı kəkülündən elə möhkəm, sürüyüb ateşə doğru atacaqlar çəkəsən qəm. Deyəcəklər sənədür daimi məskən bu cəhənnəm, bəni yadın. Bunu yazdım şu əra surəsinin həqqinə da etmək üçün mən. Düşünüb dərk edəsən sən və cəmiyyətlə bərabər olasan tən. Rəsulallah da buyursun, Rəsulallah da qiyamətdə buyursun, Hacı Elşən sənə əhsən. Buradır haqqı deyən bəndələrə daimi məskən, buyurun cənnətə əlaya üzüşən. Buyurun cənnətə əlaya üzüşən. Allah qəbul edəsin, çoxsa çox vaxt üçün əsləm inşallah. Salamat.